Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İran'ın müxtəlif bölgələrində hava hücumunun olduğu bildirilir. Bu barədə video görüntülər sosial şəbəkədə yayılıb. Sosial şəbəkə istifadəçiləri ölkənin paytaxtı Tehran başda olmaqla Rəşt, Təbriz, İsfahan və digər şəhərlərində hava partlayışların əks olunduğu videolar paylaşırlar. Video görüntülərdə hava hücumundan müdafiə sistemlərinin həmçinin atışmaların səsləri eşidilir. Ölkənin bir sıra şəhərlərində hava əzanı siqnalı verilir. İran Müdafiə Nazirliyi İsfahanda quruma aid olan zavodda partlayışın uğursuz drone hücumu ilə əlaqələndirsə də, ölkənin digər şəhərlərindəki olaylar barədə hələlik açıqlama verməyib. Eyni zamanda Al Arabiya nəşri İsrail kütləvi informasiya vasitələrə istinadən bildirib ki, İsrail İran daxilində əməliyyat keçirir. Bununla belə ölkə rəsmiləri İranda baş verən hadisələrə münasibət bildirməyiblər. Qeyd edək ki, hadisələr İsrailin baş naziri Benyamin Netanyahu'nun Quds-dəki terror hücumlarına dərhal cavab veriləcəyini bəyan etməsindən bir gün keçməmiş baş verib.